Milli Şuranın təşkilatçılığı ilə 19 yanvar 2019-cu ildə keçirilən ümumxalq mitinqinin məqsədi Azərbaycan hakimiyyətinin repressiv və zorakı siyasətinə, o cümlədən siyasi məhbuslara qarşı qəddar davranışa etiraz bildirmək, ölkədən oğurlanan və hazırda beynəlxalq səviyyədə araşdırma predmeti olan milyardlarla dollar vəsaitə görə ondan hesabat istəməkdir. Mitinq iştirakçıları hakimiyyətdən tələb edir ki, Mehman Hüseynov və bütün siyasi məhbuslar qeyd-şərtsiz və dərhal azad edilsin. Mehman Hüseynova və bütövlükdə siyasi məhbuslara azadlıq tələbi ilə keçirilən yürüyüş və piketlərə görə inzibati qaydada həbs olunmuş şəxslər azad edilsin, cərmələrin cərmələri ləğv olunsun. Azərbaycan laundromatı işi ciddi araşdırılsın, xalqın sərvətini talamaqda günahkar olan şəxslər məsuliyyətə cəlb edilsin. Azərbaycandan oğurlanıb, müxtəlif offshore zonlara daşınmış pullar müsadə edilsin, ölkəyə gətirilsin. Dostlar, mitingimiz yekunlaşır. Hər birinizin qarşısında baş əyirik. Gələn ayaqlarınız var olsun.